Bizim medya, müasir sivilizasyamızın ve cemiyetimizin daima kişiliğinde dayanmıştır. Cemiyete doğru informasiyaları çatdırarak, zamanının taleplerine uygun layiheler hazırlamış ve reallığa imza atmıştır. Bu reallığa yeni ad elave olunur. Star Media Müstəqil Yayım Şirketinin təqdimatında LTV 7 kanalı ilk uğurlu addımına imza atır. Cəmiyyətin təkan verici qüvvəsi olaraq bu uğura siz də qatılın. Müasir cəmiyyətimizin obyektiv imkanları bizə şərait yaradır ki, dünyada və cəmiyyətimizdə baş verən hadisələri və yenilikləri sizin nəzər diqqətinizə olduğu kimi çatdırar. İctimai həyatımızın bütün sahələrindən xəbərdar olmaq istəyirsinizsə, Star Media Müstəqil Yayım Şirkətinin təqdimatında LTV 7 kanalının yeni seri layihələrini bizimlə izləyin və bizə dəstək verin. Media Yayım Şirkəti olaraq gələcəyimizin təminatı sizin dəstəyinizdən asılıdır. Mədəniyyət, incəsənət, idman, show business, dünyada və cəmiyyətimizdə baş verən hadisələr və yeniliklərlə Star Media Müstəqil Yayım Şirkətinin təqdimatında LTV 7 kanalı yeni layihələri ilə qarşınıza çıxın. Uğurlu gələcəyə bizimlə birgə addımlayın. Bu addımlar televiziya olaraq sizin gələcəyinizin təminatçısı olacaq. Bizim uğurumuz sizin şansınızdır.